İslam peygamberi Muhammed peygamber sallallahu aleyhi ve aleyhi ve sellem ahir zamandan haber verir. Buyurur, insanlar için bir zaman yetişer ki, onların gam qüssələri təkcə qarınları, şərəfləri onların təmtərahlı həyatı, qiblələri qadınları, dinləri dirhəm və dinarları, yəni pulları olar. Onlar yeryüzünün ən şər məxluqlarıdır. Allah yanında onların heç bir dəyəri və məqamı yoxdur. O zamanda riba, faizlə pul alıb vermək genişlənər, işlər rüşvətlə yerinə yetirilər. Dinin dəyər və məqamı aşağı enər və dünya onların nəzərində dəyərli olar. Qumar aşkar olar. Məstedici içkilər aşkar formada satılar və bunun qarşısı alınmaz. Cəmaat qadağan olunmuş işləri aşkar edərlər. Qina, yəni haram musiqi üçün çoxlu mal sərvət xərcləyərlər. Qohumluq əlaqələri kəsilər, verilən yeməyə görə minnət qoyular. Böyüklərin qəlblərindən mərhəmət gedər və kiçiklərin həyası azalar. Zülüm və fəsad çoxalan zaman pis iş aşkar olar. Mənim ümmətim bir-birini pis işə əmr edər və yaxşı işdən çəkindirər. Yaxşı işə əmr etməyi və pis işdən çəkindirməyi unudarlar. Bir gün qardaşım Cəbraildan soruşdum, məndən sonra bu dünya üzünə enəcəksənmi? Dedi, bəli, 10 dəfə enər və hər dəfə yeryüzünün dəyərlərindən birini özümlə apararam. Hansı şeylər aparacağını soruşdum. Dedi, yeryüzündən bərəkəti, bəndələrin qəlblərindən mərhəməti, qadınlardan həyanı, hökmdarlardan ədaləti, insanların ürəyindən məhəbbəti, yoxsullardan dözümü, sərvət sahiblərindən səxavəti, alimlərdən elmi, Quranı onu oxuyanların qəlbindən, möminlərin qəlbindən imanı götürərəm. İnsanlar bu dəyərlərin qədrini bilmədiklərindən Allah Teala da bunları insanlardan almaqla onları cəzalandırar.